Erməni əsgər düşmən cəbhəsində baş verənlərlə bağlı Rus müxbirlərə danışıb. Report xəbər verir ki, Novaya qəzetənin müxbirləri işğal olmuş Qarabağ bölgəsinə səfər edib və yerli sakinlər və hərbçilərlə söhbətləşiblər. Qondarma rejimin andiçmə mərasiminin keçirildiyi Şuşa Mədəniyyət Evinin Azərbaycan ordusu tərəfindən darmadağın edilməsinin təfərrüatları məlum olub. Yerli sakinlərin sözlərinə görə, hadisə zamanı binada 300 adamın iştirakı ilə yüksək çinli zabitlərin yığıncağı keçirilmiş. Hərbçilər iz azdırmaq üçün xidməti müşavirəni mülki obyektə keçirsələr də, görünür agentlər Azərbaycan tərəfə bu barədə məlumat sızdırıblar və binaya raket zərbələri indirilib. Qondarma rejimin vəzifələri arasında xeyli ölən və yaralananlar olub. Artur Ohanisyan adlı könüllü əsgərlə söhbət zamanı isə məlum olub ki, düşmən 18 yaşlı təcrübəsiz gənclərin əlinə avtomat verib cəbhəyə yollasa da, onları normal qaydada patronla, zirehli jiletlə də tam təmin edə bilmir. Zirehli texnika, tank çatışmazlığı var. Yemək üçün 4 kilometr atəş riskli zonadan keçmək lazım gəlir. Cəbrailin Azərbaycan tərəfindən işğaldan azad olunması barədə erməni əsgəri yuxarılarda da satqınlar olduğunu bildirir və bu işdə onları günahlandırır. Elə mənim gözümün qabağında 200 nəfər öldü, orada 2000-lərlədir. Belə davam etsə, Azərbaycanlılar lap Ermənistanın içinə qədər irəliləyə bilərlər. Laçında da ərzaq dükkanı sahibi və mülki əhalidən bir neçə nəfərlə olan söhbətlərdən Qarabağdakı insanların savaş və gələcək haqda ümitsiz olduqları aydın sezilir. Əslində Paşinyana deyiləsi sözüm yoxdur. Mən ona bütün sözlərimi demişəm. Mənim sözüm erməni xalqınadır ki, onlar öz hökumətini məsuliyyətə cəlb etsinlər. Onlardan atəşin dayandırılmasını, işğala son qoyulmasını tələb etsinlər, öz övladlarını, öz uşaqlarını müharibəyə göndərməsinlər, Azərbaycana göndərməsinlər. Prezident İlham Əliyev bu fikirləri CNN Türk televiziyasına müsahibəsində deyib. Bugün Qondarma Dağlıq Qarabağ Respublikasının ordusunun 90%-ni Ermənistan vətəndaşları təşkil edir. Yəni Dağlıq Qarabağ ordusu anlayışı yoxdur. Nə üçün Ermənistanda doğulmuş bir insan gəlib Azərbaycan torpaqlarında bizə qarşı vuruşmalıdır? Ona görə mənim sözüm erməni xalqınadır ki, bugün Azərbaycanda ermənilər rahat yaşayır. Bundan sonra da yaşayacaqlar. Onların normal yaşaması üçün Azərbaycan dövləti hər şeyi edir. Ermənistan rəhbərliyinə bir sözüm var ki, siz işğal edilmiş torpaqlardan nə qədər tez çıxsanız, sizin üçün o qədər də yaxşı olacaq deyə dövlət başçısı vurğulayıb. Prezident İlham Əliyev müsahibəsinin sonunda Azərbaycana göstərilən bir mənalı dəstəyə, bu ağır günlərdə bizimlə bir yerdə olduqlarına görə CNN Türk televiziyasına, Türkiyənin bütün media toplumuna təşəkkürünü bildirib. Hesab edirəm ki, atəşkəs çağırışları sadəcə çağırış olmamalıdır. Biz dəfələrlə demişik ki, işğalçı dövlətə, Ermənistana sanksiyalar tətbiq edilməli idi. Əgər vaxtında sanksiyalar tətbiq edilsəydi, bəlkə də bu məsələ çoxdan həll olunardı. Ermənistana qarşı çox ciddi təzyiq göstərilməli idi. Sözdə deyil, əməldə. Amma təəssüf ki, bu olmadı. Ona görə bu proses 30 il çəkdi. Prezident İlham Əliyev bu fikri CNN Türk televiziyasına müsahibəsində aparıcının atəşkəs çağırışları ilə bağlı sualına cavabında səsləndirib. 30 il heç bir nəticə verməyən danışıqlar artıq mənasını itirməkdədir. Bundan əlavə, son dönəmdə Ermənistanın hərbi siyasi rəhbərliyi həm təcavüzkar hərəkətlərlə, eyni zamanda aqressiv bəyanatlarla danışıqlar prosesini məhv etdi. Yəni, ona çox böyük zərbə vurdu. Qarabağ Ermənistandır demək əslində müzakirələrə son qoymaq deməkdir. Çünki müzakirələrin əsas mahiyyəti ondan ibarətdir ki, işğal edilmiş torpaqlar tədricən, mərhələli qaydada Azərbaycana qaytarılmalıdır. Bu, əsas prinsiplərdə təsbit olunub. Qarabağ Ermənistandır demək faktiki olaraq bu prosesə son qoyur, deyə dövlət başçısı bildirib. Azərbaycan prezidenti vurğulayıb ki, atəşkəsin bərpası şərtlərlə təmin edilməlidir. İlk növbədə Ermənistan silahlı qüvvələrinin işğal edilmiş torpaqlardan çıxış təqvimi, yəni çıxış cədvəli bizə təqdim edilməlidir. Bu məsələ ilə bağlı biz Minsk qrupuna artıq öz mövqeyimizi çatdırmışıq. Ümid edirəm ki, bizim bu çağırışlar, bu təkliflər cavabsız qalmayacaq. Bu gün ərzində Azərbaycan ordusu müəyyən olunmuş istiqamətlərdə irəliləyərək yeni dayaq məntəqələrini azad etməklə ərazini düşmən qüvvələrdən təmizləyib. Müdafiə Nazirliyinin məlumatına görə döyüşlərdə düşmənin xeyli sayda canlı qüvvəsi, hərbi texnikası və digər döyüş vasitələri məhv edilib. Sentyabrın 27-sindən oktyabrın 7-sinədək düşmənin ümumi itkiləri aşağıdakı kimidir. 250 ədəd tank və digər zirehli texnika, 270 ədək artilleriya, yaylı mataşlı raket sistemləri, minatan, 60 ədək hava hücumundan müdafiə vasitələri, 11 komanda idarəetmə və komanda müşahidə məntəqəsi,
8 silah-sursat ambarı, 150-yə dək avtomobil texnikası, 1 ədəd S-300 Zenit raket kompleksi. Bugün ərzində Azərbaycan ordusu müəyyən olunmuş istiqamətlərdə irəliləyərək yeni dayaq məntəqələrini azad etməklə ərazini düşmən qüvvələrdən təmizləyib. Müdafiə Nazirliyinin məlumatına görə döyüşlərdə düşmənin xeyli sayda canlı qüvvəsi, hərbi texnikası və digər döyüş vasitələri məhv edilib. Sentyabrın 27-sindən oktyabrın 7-sinə dək düşmənin ümumi itkiləri aşağıdakı kimidir. 250 ədəd tank və digər zirehli texnika, 270 ədəd artilleriya yaylım ataşlı raket sistemləri minatan, 60 ədəd hava hücumundan müdafiə vasitələri, 11 komanda idarə etmə və komanda müşahidə məntəqəsi, 8 silah sursat ambarı, 150 ədəd avtomobil texnikası, 1 ədəd S-300 Zenit raket kompleksi. Jurnalist Həbib Müntəzir Telegram kanalında ordumuzun Füzuli istiqamətində 27 tankın qənimət kimi ələ keçirdiyi xəbərini yayıb. An etibarilə Azərbaycan ordusu Füzuli rayonunda Ermənistan ordusuna məxsus 27 tank ələ keçirdi deyə jurnalist bildirib. Jurnalistin paylaşdığı həmin videonu videomuzun açıqlama hissəsinə əlavə edirəm. Qeyd edək ki, oktyabrın 7-si gün ərzində cəbhənin müxtəlif istiqamətlərində gedən döyüşlər zamanı Azərbaycan ordusunun endirdiyi zərbələr nəticəsində düşmən xeyli itki verib. Müdafiə Nazirliyi bildirir ki, qoşunlarımızın atəş nəticəsində düşmənin 10 ədəd tankı, 6 ədəd D-20 topu, 1 ədəd Akasiya özü yeriyən artilleriya qurğusu, 30 ədəd avtomobil texnikası və xeyli sayda canlı qüvvəsi məhv edilib. 1-ci və 7-ci alayın müdafiə sahələrində yerləşən bölmələrin bir qrup əskəri döyüş mövqelərini öz başına tərk edərək fərarlıq ediblər. Ermənilər etiraf edir. Əsas silah bazamız məhv edilib, çarəsiz qalmışıq. Azərbaycan ordusunun apardığı uğurlu əməliyyat nəticəsində Ermənistan silahlı birləşmələri çətin vəziyyətə düşüb. Jamaz.info xəbər verir ki, bunu artıq erməni tərəfi də etiraf etməyə başlayıb. Belə ki, Gəncə və digər şəhərlərimizi atəşə tutan düşmənin əsas bazası olan Ballıca hərbi bazası məhv edilib. Erməni ordusunun səlahiyyətliləri info24.ru saytına bildiriblər ki, onların əsas silah ambarı olan Ballıca qarnizonu artıq yoxdur və bu səbəbdən onlar sursatsız qalıblar. Onların dediyinə görə Azərbaycan ordusunun sərrast atəşi nəticəsində məhv edilən bazanın yerini dolduracaq nə imkanları, nə də vaxtlar var. Sayta açıqlama verən erməni hərbçilər bildirir ki, Ballıcanın bu qədər tez sıradan çıxacağını belə gözləmirmişlər. Əlimizdə məhdud sayda silah və sursat qalıb. Ermənistandan təchizatın 2 gündən tez gələcəyi də imkansızdır. Hətta gəlsə belə, bu bizim problemimizi aradan qaldıra bilməyəcək. Ötən müddət ərzində bütün cəhbə boyu döyüşlər davam edib. Ordumuz əldə olunan nailiyyətləri genişləndirmək məqsədi ilə müxtəlif istiqamətlərdə irəliləyərək yeni dayaq məntəqələrini azad edib. Bölmələrimiz ərazini düşməndən təmizləyib, onların zirehli texnikalarını məhv edib. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin mətbuat katibi polkovnik leytinant Anar Eyvazov Hərbi İnformasiya Mərkəzində keçirilən brifinqdə deyib. Anar Eyvazov bildirib ki, eyni zamanda qarşılıqlı artilleriya atışları qeydə alınıb. Ordumuzun dəqiq artilleriya zərbələri ilə düşmənin müdafiə sahəsində bir tankı və 3 topu məhv edilib. 5-ci alayın müdafiə sahəsində isə komanda müşahidə məntəqəsi darmadağın edilib. Düşmənin tərəfindən çoxlu sayda ölən və yaralanan var. Əldə olunan məlumata görə düşmənin 1-ci alayında ərzaq çatışmazlığı səbəbindən şəxsi heyətin qida təminatında ciddi problemlər yaranıb. Buna görə də şəxsi heyət döyüş mövqelərini öz başına tərk edərək fərarlıq edib. Müdafiə Nazirliyinin mətbuat katibi vurğulayıb ki, düşmənin digər bölmələrində döyüş sursatları və yanacaq təminatında ciddi problemlər var. Bəzi istiqamətlərdə müdafiə sahəsində düşmən bölmələrinin öz arasında qarşılıqlı əlaqənin olmaması nəticəsində bir-birinə atəş açılıb, ölən və yaralananlar var. Əks hücum əməliyyatı başlayandan bu günədək ordumuz tərəfindən Ermənistan silahlı qüvvələrinin 250 ədəd tankı və digər zirehli texnikası, 270 ədəd artilleriya yaylım atəşli raket sistemləri, minatanı, 60 ədəd hava hücumundan müdafiə vasitəsi, 11 komanda idarə etmə və komanda müşahidə məntəqəsi, 8 silah sursat ambarı, 150-yə dək avtomobil texnikası və 1 ədəd S-300 Zenit raket kompleksi və xeyli sayda şəxsi heyəti məhv edilib. Diqqətə çatdırılıb ki, ordumuzun qətiyyətli əks hücumu qarşısında aciz qalan qondarma rejimin
və Ermənistan rəsmilərinin ziddiyyətli bəyanatları onların psixoloji durumunu aydın şəkildə əks etdirir. İtirilmiş mövqeləri dırnaqarası qaytaran işğalçı ordu Azərbaycanın dinc əhalisinin kompakt yaşadığı ərazilərdə, habelə Tərtər, Bərdə, Ağdam, Ağcabədi, Füzuli, Yevlax, Goranboy və Beyləqan və Cəbrayıl rayonlarını raket və artilleriya ateşinə tutub. Ordumuz tərəfindən düşmənə qarşı adekvat tədbirlər görülür, ordumuzun və əsgərlərimizin qələbə əzmi tamdır. Ali Başkomandan tərəfindən verilmiş bütün döyüş tapşırıqları müvəffəqiyyətlə icra edilir. Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin Mətbuat Xidmətinin rəisi Polkovnik Vaqif Tərcahlı hazırda bütün cəbhə boyu əməliyyat və hərbi üstünlüyün ordumuzun tərəfində olduğunu bildirib. Vaqif Tərcahlı bildirib ki, Ermənistan Müdafiə Nazirliyinin nümayəndəsinin ordumuzun güya 200 nəfərdən artıq canlı qüvvə itirməsi barədə yaydığı məlumatın yalan olduğunu, heç bir əsası olmadığını vurğulayıb. Vaqif Tərcahlı qeyd edib ki, bu növbəti dezinformasiyadır. Bildirir ki, Ermənistan ordusu döyüşlərdə canlı qüvvə və hərbi texnika baxımından ağır itkilər verərək geri çəkilməyə məcbur edilir. İşğal altında olan torpaqlarımız azad olunur. Bu, danılmaz bir faktdır. Hazırda bütün cəbhə boyu, o cümlədən cəbhənin Cəbrayıl-Füzuli istiqamətində əməliyyat və hərbi üstünlüyümüz davam edir. Ermənistan ordusunun fəlakətdən qurtulmasının yeganə yolu işğal olunmuş torpaqlarımızdan dərhal çıxmasıdır, deyə Vaqif Dərgahlı əlavə edib. Oktyabrın 7-si gün ərzində cəbhənin müxtəlif istiqamətlərində gedən döyüşlər zamanı Azərbaycan ordusunun endirdiyi zərbələr nəticəsində düşmən xeyli itki verib. Müdafiə Nazirliyi xəbər verir ki, qoşunlarımızın atəşi nəticəsində düşmənin 10 ədəd tankı, 6 ədəd D-20 topu, 1 ədəd Akasiya özü yeriyən artilleriya qurğusu, 30 ədək avtomobil texnikası və xeyli sayda canlı qüvvəsi məhv edilib. 1-ci və 7-ci alayın müdafiə sahələrində yerləşən bölmələrin bir qrup əsgəri döyüş mövqələrini öz başına tərk edərək fərarlıq ediblər. Oktyabrın 7-si saat 22:00 radələrində Ermənistana məxsus pilotsuz uçuş aparatı Ermənistan-Azərbaycan dövlət sərhədinin Ağstafa rayonu sahəsində uçuş keçirməyə cəhd göstərib. Azərbaycan hava hücumundan müdafiə bölmələri tərəfindən aşkar olunan düşmən pilotsuz uçuş aparatı dərhal məhv edilib. İşğaldan azad edilmiş ərazidə yaşayan erməni qadın Azərbaycan ordusunun əsgərlərinə vətəninizə xoş gəldiniz dedi. Ordumuzun əsgərləri işğaldan azad etdiyi yaşayış məntəqələrindən birində yaşayan erməni qadınla rastlaşır. Söhbət zamanı məlum olur ki, qadın Ermənistanda doğulsa da burada mağazada satış işləyir. Əsgərlərimiz özlərini təqdim etdikdən sonra qadın onlara öz evinizə xoş gəldiniz deyir. Video kadrları videonun aşağı açıqlama hissəsində əlavə edirik. Düşmən özü xoşluqla geri çəkilmir. Onu arxaya çəkməyə məcbur edən amillər var. Bunlardan ən əsası Azərbaycan ordusunun irəliləməsi və zəfəridir. UTAWS xəbər verir ki, bunu hərbi ekspert ehtiyatda olan Polkovnik Şair Ramaldanov deyib. Onun sözlərinə görə hansısa istiqamətlərdə mühasirəyə düşmək ehtimalı olduğundan düşmən məcburiyyət qarşısında geri çəkilir və vəziyyəti düzəltməyə çalışır. Ermənistanın hərbi siyasi rəhbərliyi ordumuzun uğurlarını gizlətmək istəyir. Artıq görüntülər var. O görüntüləri Ermənistan cəmiyyəti də görür. Bunu gizlətmək konkret olaraq mümkünsüzdür. Düşmən müəyyən şəkildə hansısa mövqələri möhkəmləndirmək məqsədi ilə geri çəkilmək barədə məlumatlar yaya bilər. Digər tərəfdən mütəmadi olaraq düşmən bizim yaşayış məntəqələrini atəşə tutur. Həmin yaşayış məntəqələri təmas xəttindən xeyli uzaqdadır. Bunun səbəblərindən biri odur ki, Ermənistan hakimiyyəti cəmiyyəti yalan məlumatlarla sakitləşdirmək istəyir. Şair Ramaldanov qeyd edib ki, düşmən bununla öz məğlubiyyətini gizlətməyə çalışır. Bütün bunlara baxmayaraq yaxın günlərdə bəlkə də tezliklə
yeni azad olunmuş ərazilər haqqında məlumat alacaq. Dünən hava şəraiti dumanlı və çirkin olduğu üçün əvvəlki günlərə nisbətən sakit keçib. İstənilən halda Azərbaycan ordusu qarşıya qoyulan tapşırıqları yerinə yetirmək əzmindədir. Qeyd edək ki, ötən gün Ermənistan ordusu geri çəkildiyini rəsmən etiraf edib. Biz hələ ki müharibənin başlanğıcındayıq. Bundan sonra daha da irəli gedəcəyik. Bu sözləri Legion Hərbi Vətənpərvərlik Klubunun rəhbəri, hərbi ekspert Abuzar Əbilov deyib. Hərbi ekspert Müdafiə Naziri Zakir Əsanovun ötən gün keçirdiyi müşavirədə səsləndirdiyi fikirlərə münasibət bildirərkən deyib ki, Ali Baş Komandanın ortaya qoyduğu şərtə əməl olunana qədər Azərbaycan ordusu atəşkəs elan etməyəcək. Əgər biz müharibəni belə saxlasaq, düşmən yenidən danışıqlar adı altında bizim torpaqlarda güzənib təxribatlara başlaya bilər. Cənab Nazir düz vurğulayıb. Bu müharibə dayanmayacaq, çünki bu sonuncu müharibədir. Burada təkcə Azərbaycan deyil, ümumilikdə regionun taleyi həll olunur. Başlamışıqsa, qalibiyyət olmadan müharibəni bitirmək olmaz. Biz hələ ki müharibənin başlanğıcındayıq. Bundan sonra daha da irəli gedəcəyik. Bu sözləri Legion Hərbi Vətənpərvərlik Klubunun rəhbəri, hərbi ekspert Abuzar Əbilov deyib. Hərbi ekspert Müdafiə Naziri Zakir Əsanovun ötən gün keçirdiyi müşavirədə səsləndirdiyi fikirlərə münasibət bildirərkən deyib ki, Ali Baş Komandanın ortaya qoyduğu şərtə əməl olunana qədər Azərbaycan ordusu atəşkəs elan etməyəcək. Əgər biz müharibəni belə saxlasaq, düşmən yenidən danışıqlar adı altında bizim torpaqlarda güzənib təxribatlara başlaya bilər. Cənab Nazir düz vurğulayıb. Bu müharibə dayanmayacaq, çünki bu sonuncu müharibədir. Burada təkcə Azərbaycan deyil, ümumilikdə regionun taleyi həll olunur. Başlamışıqsa, qalibiyyət olmadan müharibəni bitirmək olmaz. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının öhdəlikləri Ermənistandan fərqli olaraq Dağlıq Qarabağa şamil olunmur. Cəbhə.info xəbər verir ki, bunu Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Onun sözlərinə görə Rusiyanın təhlükəsizliyin təmini ilə bağlı İrəvan qarşısında öhdəliyi var. Çünki bu ölkə Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatının üzvüdür. Peskov hazırda döyüşlərin Ermənistan arasında getmədiyinə də işarə vurub. Xatırladaq ki, bundan əvvəl Prezident Putin də münaqişənin Azərbaycan ərazisində getdiyini bildirərək, öhdəliklərin bura aidiyyəti olmadığını bildirmişdi. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının öhdəlikləri Ermənistandan fərqli olaraq Dağlıq Qarabağa şamil olunmur. Cəbhə.info xəbər verir ki, bunu Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Onun sözlərinə görə Rusiyanın təhlükəsizliyin təmini ilə bağlı İrəvan qarşısında öhdəliyi var. Çünki bu ölkə Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatının üzvüdür. Peskov hazırda döyüşlərin Ermənistan arasında getmədiyinə də işarə vurub. Xatırladaq ki, bundan əvvəl Prezident Putin də münaqişənin Azərbaycan ərazisində getdiyini bildirərək, öhdəliklərin bura aidiyyəti olmadığını bildirmişdi. Cəbrailin azad edilməsi Xocavənd, Qubatlı və Zəngilan rayonlarına çıxmaq imkanı yaradıb. Sentyabrın 27-sində işğalçı ölkə Ermənistanın növbəti təxribat nəticəsində Azərbaycan ordusunun başladığı əks-hücum əməliyyatları uğurla davam edir. Düşmənin mülki əhali və yaşayış yerlərini atəşə tutmasına baxmayaraq, təxribata uymayan Azərbaycan ordusu artıq bir neçə kəndi, strateji yüksəklikləri, həmçinin Cəbrail şəhərini işğaldan azad edib və işğaldan azad edilən Cəbrailin hərbi strateji əhəmiyyəti ictimaiyyətdə maraq doğurur. Biz bütün torpaqların azad edilməsini gözləyirik. Amma işğal altında olan torpaqlarımız hansı ardıcılıqla azad ediləcək? Bu, artıq Azərbaycan Respublikası Müdafiə Nazirliyinin döyüş aparan hərbi hissə və birləşmələrinin planlarına daxildir. Onlar da döyüşləri planlı şəkildə aparır və ardıcılıqla, hansı istiqamətində nə etmək lazım olduğunu da bilirlər. Əldə olunan məlumatları da Müdafiə Nazirliyinin mətbuat xidməti ictimaiyyətin diqqətinə çatdırır. Bunu aynaya ehtiyatda olan polkovnik, hərbi ekspert Şair Ramaldanov deyib. Bildirib ki, döyüşlər plan üzrə gedir və qarşıya məqsəd qoyulan hansısa mövqe, yaşayış məntəqəsi və hansı istiqamətdə uğurlar əldə edilirsə, bu, həmin istiqamətdə ümumi döyüş planı üzrə yeni addımlar atmağa imkan verir.
Bunun da strateji əhəmiyyəti bundan ibarətdir. Baş verənlər göstərir ki, Azərbaycan ordusunun döyüş planı var və döyüşlər bu planlar əsasında gedir. Bunun nəticəsində də gedişatda hansı istiqamətdə hansı ərazilər azad edilib, bu haqda məlumatlar veriləcək. Bizim üçün isə hansı ərazilərin işğaldan azad edilməsinin heç bir fərqi yoxdur. Əsas odur ki, Azərbaycanın işğal altında olan torpaqları azad edilsin. Məhz ona görə də döyüş fəaliyyəti bütün istiqamətlərdə gedir. Hərbi ekspert Ramil Məmmədli isə Aynaya şərhində deyib ki, hərbi əməliyyatlar başlayan gündən Azərbaycan Silahlı Qüvvələri Qarabağın həm şimal, həm də cənub istiqamətində 20 miqyaslı əks hücumlar davam etdirir. İlkin mərhələdə hədəf Füzulinin işğal altında olan əsas kəndlərin azad edilməsi idi ki, bu kəndlərin azad edilməsi ordunun sağ cinahının möhkəmləndirilməsi demək idi. Sol cinah isə Cəbrayıl rayonudur. Azərbaycan Silahlı Qüvvələri Cəbrayıl rayonunun şimal və cənub istiqaməti ilə hərəkət edərək vacib məntəqələri işğaldan azad etdi və hər iki istiqamətində mühüm yüksəklikləri nəzarətə götürdü. Məsələn, şimal istiqamətində Şeybəy, Qucaq və Nüzgər kəndlərini işğaldan azad etməklə Cəbrayıl şəhərinə olan yol açıldı və bu istiqamətdə lazımi tədbirlər həyata keçirildi ki, bunun nəticəsində də Cəbrayıl şəhəri işğaldan azad edildi. Cəbrayıl rayonu Qarabağın cənub istiqamətində olan rayonlardandır ki, hazırda işğalda olan Xocavənd, Qubatlı və Zəngilan rayonlarına çıxmaq üçün Cəbrayıl rayonunda mühüm mövqeləri azad etmək lazım idi. Cəbrayıl rayonu tam azad olunduqdan sonra Azərbaycan ordusunun hərbi birləşmələri Qubatlı və Zəngilan rayonlarında hərbi əməliyyatlara davam edərək Azərbaycan Ermənistanla həmin istiqamətlərdəki sərhədinə qədər mövqelərini möhkəmləndirə biləcək. Bu həm də cənub istiqamətindən Qarabağın dağlıq hərbi hissəsinin mühasirə halqasının formalaşması deməkdir. Daha dəqiq desək, Cəbrayıl rayonundan dərhal sonra Qubatlının işğaldan azad olunması Azərbaycan ordusunun Laçın rayonuna çıxışını təmin edəcək və bununla da mövqelərimiz daha möhkəmlənəcək deyə mütəxəssis bildirib. Məmmədli əlavə edib ki, Cəbrayıl rayonunu tam azad etməklə Azərbaycan ordusunun raket artilleriya bölmələri Ermənistandan Qarabağa istiqamətlənən aşağı cənub nəqliyyat dəhlizini nəzarətdə saxlayacaq. Bu nəqliyyat dəhlizi həmin ərazidən Qarabağın cənub istiqamətinə yönələn xəttdir və buradan zaman-zaman müxtəlif təyinatlı, o cümlədən hərbi təyinatlı məhsullar daşınıb. Ümumilikdə Azərbaycan Silahlı Qüvvələri Cəbrayıl şəhərini işğaldan azad etməklə şimaldan Xocavənd, şimal-qərbdən Qubatlı, qərbdən isə Zəngilan rayonuna çıxmaq imkanı əldə edib.